tipik Avropa tipli heyətlərdir. Kebab pişirmek için de bir şərait yaradı bunlar. Burada ümumiyyətlə asfalt yoxdur. Hamısı görürsünüz, daşla döşənib. Kiçik bir kurort şəhərini xatırlayır bax bura. Yaradan şərait fiziki olarak yüksək sürətlə maşın sürməyə imkan vermir. Əsas məsələ də budur. Bu binada olan mənzillərin qiyməti kim bilir neçə milyondur. Unutmayaq ki, biz Dubaydayıq. Salam dostlar, ben sizi bugün yine de Dubai'dan salamlayıram ve vlogun bu buraxılışında sizi bu şehir için hiç tipik olmayan bir layihayla tanış etmek istedim. Bu Blue Water Island adasıdır. Arkamda gördüğümüz bak bu adadır. Süni şekilde salınmış bir adadır. Ve buranın Dubai'nin diğer araziler farkı nedir ki soruşacaksınız. Ama iş orasındadır ki bu adada tam farklı bir şehir salma yanaşmasını tətbiq ediblər. İndi kim bilmirsə Dubai tipik avtomobil yönümlü bir şehirdir. Ve buranı keçen əsr tikməyə başlayanda, yani bu ülkeye külli miqdarda neft pulları axılışanda nümunə üçün Amerikanın şehirlerini götürmüşdülər. Ve nəticədə burada ündür binalar, şəhərin mərkəzində geniş yollar və magistrallar saldılar. Və Dubai belə bir şəhər oldu ki, burada maşınsız hərəkət etmək çox narahatdır. İndi düzdür, son illər ərzində Dubai'da ictimai nəqliyyatı da inkişaf etdirirlər. Burada metro və tramvay xətləri salınıb və indi hətta velosiped və elektroskuter icarəsi də yavaş-yavaş məşhurlaşır. Və eyni zamanda Dubai'da çoxlu pul olduğuna görə burada müxtəlif layihələr icra etməyə başladılar ki, onlar rekordlar kitabına düşdü. Ən hündür bina Burj Xəlifa, ən böyük mollar, dənizin içərisində salmış süni adalar. Elə bu şeytan çarxı da Blue Waters adasındadır və dediyim kimi bu Blue Waters layihəsi Dubai'nin digər rayonlarından onunla fərqlənir ki, burada bu adada salınan yaşayış masivləri gövdənlərdən deyil. Daha çox Avropanın yeni masivlərinə bənziyir. Yəni, və orta mərtəbəli binalar, maşınsız səhətlər, eyni zamanda bu adada salınan küçələr tras kimi deyil, daha sakitdir. İndi göstərəcəm, görəcəksiniz. Və bir də maraqlı bir fakt, bu adanı salan eyni Niderland şirkətidir ki, hansı 20 il əvvəl Palma formasında Palm Jumeirah adasını Dubai'da tikmişdir və həmin adada şəhər salma tipik Amerikanı xatırlayır. Bir mərtəbəli villalar və onları bir-biriyle birləşdirən magistral. Blue Waters isə yanaşma daha çox insan miqyasına uyğunlaşdırılıb. Hətta xəritədə də baxsanız, Palm Jumeirah'a nisbətən Blue Waters çox kiçidir. Amma buna baxmayaraq, burada kifayət qədər əhali sıxlığı var. Ada ümumiyyətlə 3 hissiyə bölünür. Burada yaşayış zonası, əyləncə və ticarət zonası və otellər zonası. Mən indi gedib sizə yaşayış və ticarət zonasını göstərəcəm. Və eyni zamanda bu kanalda Almaniyanın bir yaşayış masivindən bir reportaj görəcəksiniz, keçid olacaq. Ondan sonra müqayisə eləyə biləcəksiniz. Və eyni zamanda mən bir qeyd, ümumi qeyd bir eləmək istəyirəm ki, təbii ki, bir çoxlarınız fikirləşəcək ki, Dubai'nin iqlimini nəzərə alaraq, burada isti havanı nəzərə alaraq, məsəl üçün, mən burada may ayındayım, artıq hətta kölgədə 35-37 dərəcədə istilik var. Ona görə bəli, təbii ki, Dubai'da bax, bu faktor var, ona görə çoxlu, daha çox insan avtomobil seçir özü üçün, yəni kondisionerlə hər yerə gedə bilsin. Amma yenə də buna baxmayaraq, burada Dubai'da yenə də buna bənzər bir layihələr salırlar ki, bu faktorları nəzərə alırlar. Tutaq ki, yeraltı parkovkası var, bunun bütün bu adanın altında böyük bir 2400 maşınlıq yeraltı parking var. Məsəl üçün, Avropada çox nadir hallarda belə bir ehtiyac olur, çünki orada daha çox ictimai nəqliyyatla və velosipedlə hərəkət edirlər. Məsəl üçün, tramvayla, metrolar, hansılar ki, birbaşa olaraq həmin kompleksin yanına gəlir. Burada biraz fərqlidir, burada piyada da gəlmək olar, çimərliklərdən göstərəcəm və maşınlar da gəlmək olar. Burada birbaşa olaraq ictimai nəqliyyat yoxdur, indi dəniz kənarıdır. Ona görə, təbii ki, mən özüm də bu faktorla yaxşı başa düşürəm və tək mən yox. Ümumiyyətlə, bu Dubai'da bu tip masivləri salanlar da təbii ki, bu faktorları nəzərə alırlar. Amma yenə də baxmayaq, çox maraqlı bir layihə alındı. Mən indi gedib çəkmişəm sizin üçün. İndi bir yerdə bu reportajda baxacaqsınız. Odur ki, biz başlayırıq. Və dostlar, yenə də kiçik bir anons. Mən ötən videoda dediyim kimi, mən Patreon platformasında, İanələr platformasında bir səhifə açmışam və bu kanala dəstək olmaq istəyirsinizsə, Patreon səhifəsinə abunə olmağı xahiş eləyirəm və ən aktiv patronlara, mən keçən səfər dediyim kimi, belə bir kitabı bağışlayacağım. Bu, Ian Gillan, İnsan üçün Kəntlər Şəhəridir, Cities for People kitabın tərcüməsidir. Məşhur Danimarkalı urbanist
arxitektor daha çox və urbanist Ian Gale bu kitabı yazıb və burada illüstrasiyalar da var. Bax, burada çox yaxşı və sadə dildə yazılan bir kitabdır. Görəcəksiniz, urbanistikanın əsasları ilə məhz burdan öyrənə bilərsiniz və biləcəksiniz ki, bax, şəhərlər necə olmalıdır, yaxşı şəhərlər insanın əhval-ruhiyyəsinə, psixologiyasına necə təsir edir və nəyə görə bizim şəhərlərimiz bəs insan yönümlü olmalıdır. Bax, bu kitabda bununla tanış ola biləcəksiniz. Odur ki, Patron səhifəsinə keçid də bu videonun təsvirində olacaq. Buyurun, kim istəsə abunə ola bilər, mən bu kitabı onlara bağışlayacağım. Həmin bu Blue Waters adası budur və bu Jumeirah Beach, yəni bu Jumeirah çimərlikləri ərazisinə yaxın yerləşir. Görürsünüz, elə bura gəlmək üçün siz metro ilə gələ bilərsiniz Marina'ya, sonra Marina'dan tramvay var gəlir. Bax, bu binaların arxasında saxlayır, Jumeirah Beach Residence binaların arxasında saxlayır. Sonra istəsəz burada piyada olaraq, düzdür, biraz günün altında gəzməli olacaqsınız, amma piyada olaraq gəlirsiniz bax bura. Və burada belə bir piyada körpüsü var, aparır bu Blue Waters Island adasına. Burada simbolik olaraq velosiped zolağı da var. Daha çox burada skuterlər hərəkət edir və onlar üçün ayrıca olaraq belə bir yer ayırıblar ki, onlar piyadalarla konfliktə girməsinlər. Və elə bu piyada körpüsü ilə gedib adaya birbaşa olaraq çıxacaqsınız və təbii ki, avtomobillə də gəlmək olar. Bax, o tərəfdən artıq gəlməlisiniz. Çıxacaqsınız yenə də həmin Blue Waters Island adasına. Bax, burada həmin dediyim maşın yoludur, avtomobil yoludur. Orada şəhərin mərkəzindən gəlir, bax, bu adaya girir. Görürsünüz, maşınlar nə qədər böyük dairə vurmalıdır. Amma çimərlikdən daha qısa yolla gələ bilərsiniz. Burası bir məsələ var ki, dediyim kimi, yayda bura 40 dərəcə, 45 dərəcə isti olur. Ona görə çoxsu avtomobil seçir. Burada gəmilər də gəlir-gedir. Bu həm bildim, gəzinti gəmiləridir, həm burada bəzi gəmilər ictimai nəqliyyat kimi də fəaliyyət göstərir. Yəni, gəmilə də gələ bilərsiniz bura. Və buradan həmin piyada körpüsündən birbaşa olaraq gəlirsiniz. Burada həmin əyləncə zonasıdır, əyləncə və ticarət zonası daha doğrusu. Həmin bu şeytan çarxı. Belə deyək də, bu adanın arxitektur dominantası sayıla bilər. Arxitektur dominanta o elə bil həmin hər hansı bir ərazinin, hər hansı bir rayonun ən belə deyim də, ən arxitektur cəhətdən unikal yaxud da ki, ən hündür də ola bilər bir tikilidir. Adətən bu hansısa bina olur, amma burada Dubai'da bu Blue Waters rayonunun arxitektur dominantası həmin şeytan çarxına demək olar. Hündürlüyü 210 metrdir. Bu London ay tanınmış Londonda uzun illərdir ən hündür Londonda olub həmin şeytan çarxı. Bu London şeytan çarxısından 85 metr daha hündürdür. Burada 210 metrdir. Və indi səhvləmsə hə indi bağlıdır, amma işləyəndə əgər axşam vaxtı bunu qoşurlar. Orada bütün Dubai seyr eləmək olar 210 metr hündürlükdən. Ticarət zonasının bir hissəsi çıxır, adanın bir hissəsi çıxır artıq Jumeirah çimərliyinə. Bax, bura Jumeirah çimərliyidir. O yuxarıdakı evlər, yəni arxadakı olan evlər. Bula Jumeirah Beach Residence-dir. Bunu görürsünüz, əslində mən heç bunları bəyənmirəm. Yəni, mən başa düşürəm ki, burada binalar, yəni evlər çox bahadır. Amma görürsünüz, yəni elə bir haradasa tipik bir, belə deyim də, hündür bir Stalinka'da deyim ya da ki, hansısa panel tipli evlərdir. Yəni, bu cəhətdən, məsəl üçün, mən Dubai'nin bax, bu cür arxitekturasını heç bəyənmirəm. Burada, məsəl üçün, Dubai Marina var. Bax, o tərəflərdə Dubai Marina var. Mən onu sizə ötən videoda ətraflı olaraq göstərmişəm, özü də gecə göstərmişəm. Gecə oralar çox gözəl olur. Amma bax, bu binalar, heç mən bunları bəyənmirəm. İndi siz özünüzlə müqayisə eləyəcəksiniz. Blue Waters Residence-lə müqayisə eləyəcəksiniz ki, orada nə cür binalar salınır, az mərtəbəli binalar salınır. Amma burada görürsünüz, burada neçə mərtəbədir, 50 mərtəbədir, 60 mərtəbədir. Amma buna baxmayaraq, belə deyim də, arxitektur cəhətdən bunlar demək olar ki, sıfırdır, bunların heç bir dəyəri yoxdur. Bura ticarət zonasıdır.
dediğimde ben buna dediğimde açık havada mov diyebilirim. Düzdür, gördüğünüz gibi burada indi hiç kim yoktu, çok istediğimdi. Görürsünüz, olan kalan şirketler de kondisyonerli butkalarda oturur. Görürsünüz, mov burada gece yakin geçen olur, bunlar hamısı ışıklandırılır. Bu bölümde ticaret zonası, Blue Waters'ın ticaret zonası. İnsanlar gelip burada da alışveriş edebilirler. Dediğim gibi yani dükkanlar burada. Esasen bildiğim hansı brandler falandı. Burada McDonald's'da da var. Ya burada yakin ki akşamlar veya da ki Tokyo kış aylarında burada canlı bir mekana çevrilir. Həmin maşın yolunu göstərmək istəyirəm sizə. Görürsünüz, orada maşınlar gəlir. Bəzi maşınlar girir tunelə, Blue Waters'ın tunelə. Belki mənim üçün kimə otel tərəfə lazımdırsa tunelə girir. Amma buradan artıq görürsünüz ki, ucu daşla döşənilib və buradan artıq kimisə o ticarət zonasında, yaşayış zonasında düşmək lazımdırsa gəlib, bax, bu daşla artıq daşla salınan yolla hərəkət edir. Burada ucu artıq sürət həddi 25 km/saatdadır. Və orada isə yolunuzu davam edirsiniz və bunun düz adanın altı ilə gedirsiniz, birbaşa otellərə çıxırsınız. Adanın ərazisinin belə deyəndə əsas küçəsi bax budur, belə deyək, bu oradan giriş oradandır, gəlir yaşayış komplekslərini, ticarət mərkəzlərini və orada qabaqda otelləri birləşdirən bir küçədir. Görürsünüz ki, sakit bir şeydir. Burada ümumiyyətlə asfalt yoxdur. Hamısı görürsünüz, daşla döşənib. Və burada sürət limiti 25 km/saatdadır. Demək olar ki, bütün nişanlar yalnız nişanlanma kraskayla keçirilib. Görürsünüz, bax, bu burada drop-off parkingdə də, yəni elə bir maşın gəlir, bax, buradan qalxır. Burada bilmirəm, görürsünüz, bax, bu pandusdan qalxır 8 səviyyəsinə. Orada kimsə düşürdür, sonra təzdən gedir. Piyadalar isə bunu tam olaraq bildim eyni səviyyədə yəni təşkil olunub piyadalar üçün qalxıb düşmək pillələr falan yoxdur. Burada elə olduğunuz kimi yolunuzu davam edirsiniz. Və burada piyada keçidləri də görürsünüz ki, mən Dubay haqqında videoda da bunu demişdim. Urbanistik videosunda demişdim. Görürsünüz, əksər piyada keçidləri əksərində demə hamısı da bax bildim qaldırılmış formadadır ki, burada piyada keçəndə də maşınlar sürətini aşağı salsın. Yəni burada küçənin dizaynı artıq belə təşkil olunub ki, burada istər-istəməz yüksək sürətlə hərəkət edə bilməyəcəksiniz. Görürsünüz, hətta piyada olmadığı da yenə də maşın sürətini salır və bu da əlavə təhlükəsizlikdir. Burada dediyim ki, bizdə Ağşəhərdə belə bir misallar var. Tipik bir belə deyim də böyük kiçik bir kurort şəhərini xatırlayır bax bura. Dediyim məsəl üçün İzmir falan, bəlkə də məsəl üçün Batumidat var, belə bir yerlər orada ola bilər, amma biz yenə də Dubaydayıq və bu Blue Waters adası sırf Dubayın ayrıca bir adada təşkil olunub. Amma orada artıq görürsünüz ki, Dubayın gigant bunların göydələnləri 50 mərtəbəli, 100 mərtəbəli binalardır. Bax, belə, bax, bu da Blue Waters'ın bir insan yönümlü, bir insan miqyasında olan bir küçəsidir. Burada əsas məsələ bilirsiniz nədir? Təbii ki, yəni sürət həddinin nişanı qoyulması vacib bir amildir ki, sürətlə məlumatlandırsın. Amma burada infrastruktur özü, yəni yaradan şərait fiziki olaraq yüksək sürətlə maşın sürməyə imkan vermir. Əsas məsələ də budur. Məsəl üçün bizdə istər tutaq ki, hansısa bir güzgü kimi bir yol salsalar və orada 30 qoysalar, tək bizdə yox, ümumiyyətlə. Bu insanlar istər-istəməz, bax, düz asfaltlı yol insanları sürətlə hərəkət etməyə vadar eləyəcək. Burada isə dediyim kimi, bax, bu asfalt deyil, bu daşla döşənilib burada, shared street tipli, yəni ortaq küçə prinsipində salınıb buralar. Piyada keçidləri də gördüyünüz kimi, dediyim kimi, qaldırılmışdır. Ona görə burada, bildim, həqiqətən sürücülər, elə haradasa 25, 30, 35 ilə maksimum maşın idarə edirlər. Çünki istər-istəməz burada görürsünüz, maşınlar piyada keçidinə yaxınlaşanda sürətini aşağı salır və infrastruktur özü təhlükəsiz şəkildə bilindən təşkil olunur.
kompleksinin girişidir. Bak görürsünüz küçədən, bak oradan gəldik biz. Küçədən girirsiniz bak bura. Bura parkingdir daha doğrusu. Yəni maşına gəlirsiniz, maşına bura girirsiniz. Burada ümumi olaraq yəni bütün bu rezidensin altında 2500 maşınlıq yeraltı parklanma var. Velosiped üçüncü də parking var. Görürsünüz velosipedini ya da skuterinizi bura qoya bilərsiniz. Və oradan artıq binaya liftlə daxil olursunuz və qalxırsınız ikinci mərtəbəyə. İndi gedib oranda ikinci mərtəbə deyəndə belə deyim də artıq həyət səviyyəsinə qalxırsınız. İndi gedib oranda baxacağıq. Deməli gəldik həyətə. Həyətlərin birinə. Blue Waters həyətlərin birində gördüyünüz kimi burada dediyim kimi maşınsız həyətlər 7 maksimum 10 mərtəbəli binalardır. 7 belə 11 mərtəbəli binalardır. Düzdür, indi gün orta çağıdır. Dediyim kimi burada indi çox istidir. Həyətdə heç kim yoxdur. Yəqin ki axşama yaxın yığışırlar, amma bax bu həyətin özünə baxın. Tipik Avropa tipli həyətlərdir. Maşınlar burada yoxdur. Park eləmir. Maşınlar yerin altındadır. Hamısı burada uşaq meydançası var. Uşaq meydançası deyəndə bu belə deyim, basketbol meydançasıdır. Burada əyləşmək üçün yerlər var. Yaşılığı da görürsünüz. Daha çox belə deyim, tropik ağaclardır, palmalar falan. Yəni Dubayın iqliminə uyğun olaraq orada arxada gördüyünüz bu Ayin Dubai dediyim bu dominanta görünür. Yəni dünyanın ən böyük belə deyim, şeytan çarxı. Həyətlərim. Bloklardan giriş buradandır. Görürsünüz, məsəl üçün 5-ci blok, pilləsiz, filansız, birbaşa gəlirsiniz, istər arabayla, istər velosipedlə, samokatla bura rahat daxil ola bilərsiniz. Uzaqda gördüyünüz bu adres oteldir, bu da nisbətən yeni tikilib, Blue Waters tərəfdə. Bax, belə bir binalardır, burada bir dənə də şey sizə göstərmək istəyirəm. Burada misal üçün görürsünüz. Hətta kebab pişirmək üçün də bir şərait yaradıblar. İstəsəz, yəni bu barbekü falan, bax, bu tipli həyətlərin, bu binaların istənilərin, sakinlərin bu həyətdə yaşayan sakinlərin ixtiyarındadır, belə deyim. Bax, bu həyət, bax, bu meydança falan. Burada rahatlıqla uşağı da buraxa bilərsiniz tək olaraq. Narahat olmayacaqsınız ki, burada tutaq ki, uşağı maşın vura bilər, ya nədirsə. Burada bura maşın daxil olmur. Səhv eləməmsə, belə deyim də, yəni yanğın söndürən maşın, təcil tibbi yardım falan maşını. Yəqin ki, bax, bu nisbətən geniş ərazilər onun üçün nəzərdə tutulub, amma ərazilər gördüyünüz kimi bu, belə deyim də, asfaltla deyil, yəni betonla döşənilib və daha çox piyadaların prioriteti nəzərdə tutulub, amma adətən burada ümumiyyətlə maşınlar olmur. Və gördüyünüz bax bu binalar arxitektura müxtəlif, yəni binaların quruluşunda görürsünüz də, yəni belə deyim də, tipik belə deyim də sovet tipli binalar deyil, yəni onların da yerləşməsi də belə deyim də müxtəlifdir, yəni bir cərgədə falan dayanmırlar, yəni balkonlar şüşəli balkonlardır, görürsünüz. Orada paltar sərən kimi falan. Bax bu həyətlərin biridir. Burada da misal üçün birinci mərtəbələrin balkonlarıdır. Gördüyünüz kimi hansı böyük bir hasar falan yoxdur. Yəni sadəcə açıq bir məkan, qazon. Həyətlərlə gəzərkən gəlib burada su hovuzuna da rast gəldim. Görürsünüz ki, burada yaşayış binada, bu binada sakinlər üçün hətta su hovuzu nəzərdə tutulub. Giriş burdandır, artıq istirahat edənən var. Oradan da istəsəz, sonra çıxıb birbaşa dənizə də gedə bilərsiniz. Yenə də bax, bu hovuz yenə də Dubai iqliminə görə bax, bu cür komplekslər də qoyulub. Çünki, məsəl üçün, Bakıda, bildiyim də, burada məsəl üçün ilin 365 gününü gəlib çimmək olar. Bakıda təbii ki belə deyil, ona görə Bakıda tikərkən, yəni Bekədə bunu belə bir hovuzlara ehtiyac yoxdur. Amma bax, evlərin salınma prinsipi falan çox gözəldir. Amma yenə də bizdə də hovuz tiksələr niyə də yox.
Burada hətta mən şeyden navigasiyadan da gördüm. Burada hətta uşaq üçün də ayrıca bir hovuz var. Hər şey nəzərdə tutulub. Basketbol kort, yəni basketbol meydançası da belə başlaşım orada var. Burada rezidens bir falan. Burada sevirəmizdə bir 6-7 dənə bax bu rezidensiya var. Bu cür tiplə tikilən. Və əsas məsələ indi biz gedirik promenada baxmağa. Bu da elə bir bunların bulvarıdır. Yəni bu binada yaşayan sakinlərin bir sahilidir. Gedir ona da baxaq. Bax, bu da həmənki evlər. Bu da bunların belə deyim bulvarı. Belə deyim promenad deyirlər bu tərəflərə. Görürsünüz, dəniz qırağındadır. Hava biraz küləklidir. Burada adam yoxdur. Həm istidir, həm küləklidir. Buraya yəqin sakinlər axşam vaxtı çıxır. Burada belə deyim də bu velozolaqdır. Yox, bu sadəcə gəzişmək üçün bir yerdir. Bəlkə də velozolaq kimi də yəni bir razmetka olunub, bir yoldur, amma nişanlanıb. Amma əslində burada hamısı belə deyim də piyada zonası. Burada maşınlar girmir. Burada sahildir. Düzdür, çimərli deyil bura. Sadəcə sahil qırağıdır. Belə deyim də bizim tipik, bizim dəniz kənarı, Bakıda dəniz kənarı bulvar kimi. Yəni düşünmürsünüz, sadəcə dənizdə seyr edə bilərsiniz. Orada da duyursunuz, Dubai'de tikililer devam edilir. Oh, dediğim adres oteldi. Görsünüz, çok maraqlı bir dizaynı var onun. Bak, oh. Binadır. Arasında da, buradan biraz görünmür. Arasında, belə deyim də, bütün məsələ deşiydi. Böyle boşluq var. Buradan da sakinler gəlib, buradan düşə bilərlər, burada gəzişə bilərlər. Görürsünüz ki, nə hasar var, nə bir şey. Düzdür, bu haradasa bir private zonadır, yəni hansı bir şəxsi ərazidə ola bilər. Amma yenə də görürsünüz ki, buranın quruluşu, görürsünüz ki, çox da enli deyil, asfalt səhrası deyil, sadəcə bir bulvardır. İndi yəqin burada qalan insanların, burada yəni burada olan, bu binada olan mənzillərin qiyməti kim bilir neçə milyondur, çünki birbaşa olaraq dənizə baxılır. Amma yenə də belə deyim də, mən sırf Dubai üçün bunu deyirəm də, çünki biləşirsiniz ki, məhz belə evlər bahadır. Xeyr, məhz üçün Dubai'da başqa bir belə deyim də, apartament tipli var, başqa rezidenslər var, belə deyim. Onların da qiyməti təxmini elə bax, bunun kimi olacaq, mənə elə gəlir də, indi aşağı yuxarı. Bu da bunların promenadı. Yenə də gəzişərkən əsas məsələ odur ki, məsafələr böyük deyil, həyətlər arası, evlər arası. Hər yerə bax buradan piyada çata biləcəksiniz. Yəni hər şey insan miqyaslı, həm evlərin hündürlüyü, həm məsafələr. Bax videonun əvvəlində dediyim kimi, baxmayaraq ki, bax Dubai hər şey belə gigant olaraq tikməyə bilirdim meyilli olur. Sırf bax bu kompleks, bax buranın arxitektoru, xatırladım ki, nədə Niderlanddan gəlmişlər buranı, Avropadan gəlmişlər bunu layihələndirilməyə və onlar da sırf, belə deyim, hər şey Avropa sayığı eləyiblər. Belə deyim, yenə də unutmayaq ki, biz Dubai'dayıq. Və Blue Waters haqqında bir şey də demək istəyirəm. Deməli, bax burada sıx, bax bu sırf bu adada, Blue Waters adasında, bax bu burada həm yaşayış massivləri var, evlər var, həm əyləncələr var və həm də biznes də burada inkişaf edir. Çünki bax burada sıx yaşayış var. Dediyim kimi, bax insanlar uzağa getmədən gəlib bax burada marketlərdə, restoranlarda yəni gəlib alış-veriş edə bilərlər. Bəli, təbii ki, deyəcəksiniz ki, məsələn burada hansı ki, bahalı brend butiklər falan var. Mən sizinlə razıyam. Yəni belə butiklər mütləq deyil ki, mütləq bizdə təşkil, bizdə yəni bu cür massivlər salanda onlar da olsun. Yəni məsəl üçün Gucci olsun ya da ki, məsəl üçün Versace olsun. Buna ehtiyac yoxdur. Ümumiyyətlə mən prinsipdən deməyə istəyirəm ki, yəni belə bir massivlər yaradılmalıdır ki, orada infrastruktur falan da elə olmalıdır ki, yəni insanlar öz evindən uzağa getmədən gəlib bax burada bütün xidmətlərini, alış-verişini edə bilsinlər və həmin bu bizneslər üçün də yaxşıdır. Bizneslə inkişaf eləyir, iş yerlərdə inkişaf eləyir. Yəni və bunların hamısı yəni nisbətən Dubai-yə nisbətən kiçik bir ərazidə təşkil olunub. Və ona görə dediyim kimi hətta Dubai-da belə bir misallara rast gəlmək olar. Bu qədər dostlar. Ümid edirəm maraqlı bir reportaj alındı.
Və bir xülasə kimi də bir qeyd eləmək istəyirəm ki, yəqin ki, özünüz də düşündünüz, gördünüz ki, bu premium tipli bir yaşayış kompleksidir, yaşayış massividir və deyəcəksiniz ki, məsəl üçün, ancaq belə varlılar üçün bunu tikmək mümkündür. Amma əslində biz Dubaydan danışırıqsa, burada istər bax, bu Blue Waters-da, istər digər, məsəl üçün, Jumeirah Beach Residence-də evlər, məsəl üçün, bu hündür mərtəbəli göydənələrdə onlar evlər onsuz da ucuz deyil. Yəni, reportajın məğzi də elə ondan ibarətdir ki, əslində burada şəhər salma prinsipindən gedir. Yəni, yaşayış massivlərin salma prinsipindən gedir. Yəni, mütləq deyil ki, yəni, bu göydələr olsun, ya da ki, məsəl üçün, fərqli bir tipli binalar olsun. Əsas yanaşma olmalıdır. Bizdə isə mən bildiyim qədər bir dənə Bakı Ax şəhərdə buna oxşar bir yanaşmanı tətbiq eləyirlər. Mən əslində Bakı Ax şəhəri haqqında da ətraflı reportaj hazırlamışam. İndi keçidə də təsvir bölməsində tapa biləcəksiniz və özünüzlə müqayisə eləyə biləcəksiniz. Amma çox yaxşı olardı ki, bax, bu cür yanaşma, müasir yanaşma həm bizdə də tətbiq olunsun. Ən azı biz Bakı, ya bizim Azərbaycan iqlimi Dubaydan isti deyil. Ona görə mən əminəm ki, yəni bunu rahatlıqla tətbiq eləmək olar və bizim insanlar da bax, bu cür müasir komplekslərdə yaşasın, onlarda seçim olsun. Bu da daha tez baş versin deyə siz də bu videonu daha çox insanlara göstərin, paylaşın. Və onlar da baxıb müqayisə eləsinlər və gələcəkdə də belə bir komplekslərə bir tələb yaransın. Bu qədər. Bir daha baxdığınız üçün təşəkkür edirəm. Kanala abunə olun, dəstək olun, like düyməsini basın. Dediyim kimi, patron səhifəsində də maddi dəstək göstərə bilərsiniz. Ən aktiv patronlara kitab bağışlayacağım, İnsan Yönümlü Kəndlər. Və biz sizinlə növbəti videolarda görüşərik. Sağ olun dostlar, hələlik.